hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universiteti Tibb Fakültəsi tələbələrini Ukrayna Respublikasından dəvət edilən Uşaq Kardiyocərrahiyyə və Kardiologiya Mərkəzinin direktoru, tibb elmləri doktoru Professor İlya Yemez mühazirə keçib. Qonağı salamlayan Universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salim Məhərəmov Ali Təhsil Ocağında ustad dərsləri, mühazirələrin keçirilməsinin artıq ənənə aldığını qeyd edib. Bildirilib ki, dəvət olunan mütəxəssislər tibb ixtisası ilə bərabər digər ixtisasları da əhatə edir. Rektor tələbələrin gələcək peşə vərdişlərinin formalaşmasında bu cür tədbirlərin əhəmiyyətini vurğulayıb. Professor gələcəyin həkim kadrlarına peşə fəaliyyətlərində elmi tədqiqat işlərinin önəmindən, təcrübə dərslərinin nə qədər əhəmiyyətli olduğundan danışıb. Professor 3 günlük uşaqların üzərində aparılan açıq ürək cərrahiyyə metodlarından ətraflı məlumat verib. Hamiləliyin 18-ci həftəsində belə ürək problemlərinin aradan qaldırılmasının mərkəzin əsas fəaliyyəti olduğunu önə çəkən qonaq, mərkəzdə indiyə qədər 17 minə qədər əməliyyatın keçirildiyini vurğulayıb. Qeyd edilib ki, klapanların çatışmaması, aorta klapanlarında olan qüsurlar mərkəzdə müayinə və müalicə olunur. Professor hətta bədənin heç bir yerində kəsiklər etmədən keçirilən əməliyyat danışaraq ağciyər venasının ürəyə yox, diafraqma altına və qaraciyərə getməsi qüsurunun müayinə və müalicəsində istifadə etdikləri üsulları tələbələrə izah edib. Professor tələbələrin suallarını cavablandırıb, gələcəyin həkimlərinə öz tövsiyələrini çatdırıb. Səadət Əliyeva, Nərmin Rəhimova, Məhərrəm İsmayılov, ITV Xəbər. Naxçıvan Dövlət Energetika Xidmətinin əməkdaşları Naxçıvan Dövlət Universiteti Elektroenergetika Mühəndisliyi ixtisasında təhsil alan tələbələrlə görüş keçirib. Əsas məqsədi ixtisasın birinci kursunda təhsil alan tələbələri startap haqda məlumatlandırmaq, innovativ layihələr barədə məlumat verməkdən ibarət olan görüşü Universitetin elmi katibi, riyaziyyat üzrə fəlsəfə doktoru, dosent Məftun İsmailov açıb. Elmi katib, Ali Təhsil Ocağında layihələrin qiymətləndirilməsi üzrə yaradılan innovasiya mərkəzi və onun fəaliyyətindən danışıb. Xidmətinin aparıcı məsləhətçisi Yuni Seydov vurgulayıb ki, elmi texniki tərəqqini elektrik enerjisi olmadan təsəvvür etmək qeyri-mümkündür. Müasir dövrdə bütün elm sahələrində olduğu kimi elektroenergetika sahəsində də innovasiyalar, yeni təşəbbüslər və ideyalar irəli sürülür. Hazırda elektroenergetika sahəsində əsasən enerjinin istehsalı, nəqli və məişətdə istifadəsi sahəsində startaplar geniş yayılıb. Sonda tələbələrin sualları cavablandırılıb, təkliflər dinlənilib. Səadət Əliyeva, Etibar Dərbəndəliyev, Talih Haqverdiyev, UTV Xəbər. Bu qədər hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Xəbərləri endu.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.